Şok patofiziologiyasına başa düşmək üçün birinci şokun nə olduğunu bilməliyik. Şok əsasən hüceyrələrin ehtiyacı olduğu qədər oksigen almamasıdır. Yəni bədənin bu hüceyrələrə çatdıra biləcəyi oksigen onun üçün tələb olunan oksigen miqdarından daha az olur. Şok mahiyyətçə oksigenin müxtəlif toxuma və orqan hüceyrələrinə çatdırılmamasının uğursuzluğudur. Və hüceyrələr niyə oksigena ehtiyacı var? Əsasən bu kiçik kvadrat olaraq çəkdim hüceyrələrin enerji yarada bilməsi üçün oksigena ehtiyacı var. Bu aerob metabolizm olaraq bilinir. Oksigen vasitəsilə həyata keçən enerji istehsalı aerobdur. Nəfəs almağımızın səbəbi də ilə budur. Biz tənəffüs edirik çünki bizim enerji yaratmağımız üçün oksigena ehtiyacımız var. Amma bədən hüceyrələri anaerob metabolizm vasitəsilə də enerji yarada bilər. Bədən hüceyrələrimiz oksigensiz qısa müddətliyinə sağ qala bilərlər. Amma aerob metabolizmla müqayisədə anaerob metabolizmdə bir problem var. Oksigen vasitəsilə bədənin hər hüceyrəsinin ehtiyaclarını qarşılamaq üçün daha çox enerji sintez edə bilirsiniz. Yenə də əgər bədən anaerob metabolizmə həyata keçməyə məcburdursa, həyatda qalmaq üçün kifayət qədər enerji sintez oluna bilməyəcək. Anaerob metabolizmin problemi budur və ona görə oksigena ehtiyacımız var. Anaerob metabolizmlə bağlı başqa bir problem, bu enerjini yaradanda ara məhsul olaraq sit turşusunun yaranmasıdır. Sit turşusu ilə bağlı problemin nə olduğu haqqında bir azdan danışacağam amma hələlik anaerob metabolizmin ara məhsulu kimi süd turşusunu istehsal etdiyini yadda saxlamaq vacibdir. Bilirik ki, aerob metabolizmin hüceyrə funksiyalarını saxlayıb həyatda qalmağımız üçün enerji yaratması vacibdir. Bilirik ki, bədən oksigen çatdırmalıdır. Bədənin şok zamanı bunu etməkdə necə uğursuz olduğunu başa düşmək üçün gəlin qan damarına diqqət yetirək. Burada bir qan damarı çəkəcəm. Qan bu damardan keçərək oksigeni toxumalara paylayacaq. Gəlin bu oksigeni açıq göy rəngdə qeyd edək. Bu oksigendir. Bildiyiniz kimi oksigen qırmızı qan hüceyrələrində hemoqlobində daşınır. Oksigen toxumalara hemoqlobin qırmızı qan hüceyrələri vasitəsilə çatdırılır. Gəlin burada başqa hüceyrədə çəkək. Bu kiçik kvadratlar hüceyrələri təmsil edir. Sadəcə olaraq buradakı böyüyün kiçik versiyalarıdır. Yadınızda saxlayın ki, şok zamanı problem toxuma perfuziyasıdır. Toxuma və hüceyrələr kifayət qədər oksigen almır. Onlar oksigenləşmə üçün kifayət qədər qan almır və onlar oksigensiz həyatda qalmaq üçün vacib enerjini sintez edə bilmirlər. Şokda bu hüceyrələr oksigenə ehtiyacı deyil. 2 ssenari görürük. 1-ci ssenari oksigenin artmış ekstraksiyasıdır. Bu hüceyrələrin oksigena olan artmış tələbatı ilə əlaqəlidir. Artmış oksigen tələbatı yaranmış ola bilər. Bu hüceyrələrin çox az oksigeni var. Onlar oksigena açdılar. Bu aktiv bir proses deyil, amma burada az qandaysa çox oksigen olduğuna görə oksigen hazır şəkildə bu hüceyrələrə difuz edir. Hüceyrələrdə oksigen açlığı var. Onlar özlərinə daha çox oksigen çəkirlər. Ona görə də ürəyə daha az oksigen qaydır. Daha az oksigen ürəyə gəlir. İki tip şok bu artmış oksigen ekstraksiyası üçün nümunədir. Kardiojen və hipovolemik şok. Hipovolemik və kardiojen şoklar zamanı qan lazımi qədər tez vurulmur. Düzgün şəkildə çatdırılmır. Ona görə hüceyrələr çatdırılandan daha tez oksigeni istifadə edirlər. Oksigen tələbinin eyni olmasına baxmayaraq daha tez çatdırılır. Qan damar sistemi bu hüceyrələrə oksigen çatdıra bilmir. Gəlin ikinci hal haqqında danışaq. Bu hüceyrələrə baxaq. Bu hüceyrələr hələ də oksigena açdılar və şokun da məqsəli elə budur. Onlara çatdırılandan daha çox oksigen tələb edirlər. Bəs əgər oksigena çatdırmağa mane olan nə isə varsa, oksigen hüceyrələrə gəlmirsə, bu azalmış ekstraksiyadır. Bu distributiv şoklar zamanı baş verir. Oksigen hüceyrələrə paylana bilmir. Məsələn, septik şok zamanı, yəni hüceyrəarası səhədə çoxlu iltihab və şişkinlik olanda, oksigen bu səhədə çətinliklə yayılır. Yəni oksigen bu qalın mayedən keçə bilmir. Bu haldan artıq maye diffuz bariyer yaradır və oksigen yayıla bilmir. Yenidən zəif oksigen çatdırılmasına görə hüceyrələrin oksigen tələbatı artır. Bunu bir daha yazacam. Birinci ssenari kardioqen və hipovolemik şok zamanı yaranır. İkinci ssenari isə distributiv şoklarda yaranır. Septik şok, anafilaktik şok oksigenin hüceyrələrə çatmasını qarşısında alan nəsə yaradır. Əgər oksigen hüceyrələrə çatdırılmasa, qanda qalacaq. Beləliklə ürəyə daha çox oksigen qaydadacaq. Əslində məntiqlidir. Əgər daha az ekstraksiya varsa, oksigen qanda qalır. Və beləliklə də ürəyə qaydan oksigen miqdarı artır. Bu mövzuda detallara girirəm çünki əgər biz toxumalardan nə qədər oksigen ekstraksiya olunduğunu bilsək, bunun hansı şok olduğunu daha asan təxmin edə bilərik. Kardioqen və hipovolemik şok, yoxsa distrüktiv şok? Bunun necə ölçülür? SvO2 olaraq qısaldılan qarışıq venoz oksigen saturasiyası deyilən bir şey hekayəmizə qoşulur. Bu termin mərkəzi venoz oksigen saturasiyası, qısaldılmış versiyası SmVO2 olan terminlə eyni məna alır. Bəs bu terminlər nə deməkdir? Hər ayrı toxumanın özünə nə qədər oksigen çəkdiyini ölçmək çox çətindir. Ona görə də biz ürəyə nə qədər oksigen qaytdığına baxırıq. Ürəyə baxın, burada qan ürəyin sağ tərəfinə yuxarı və aşağı boş vena vasitəsilə qayıdır. Qan bu cür bədənin yuxarısından, qollardan və başdan və aşağısından ayaqlara və qarın, həmçinin başqa yerlərdən qayıdır. Qan həm yuxarı, həm aşağı boş venadan ürəyin sağ qulaqcıığına töküləndə bu iki əsas venadakı olan oksigen qarışır. Bu vacibdir çünki bədənin yuxarı və aşağı hissəsində onun oksigen ekstraksiyası fərqlənir. Onlar qarışanda biz bədənin yuxarı və aşağı hissəsindən gələn ümumi oksigenin ortalamasını tapırıq. Əgər qarışıq və ya mərkəzi venoz oksigen saturasiyasının daha az olduğunu görürüksə, deməli daha az oksigen ürəyə qayıdıb. Bununla da deyə bilərik ki, oksigen ekstraksiyası normadan artıqdır. Eyni şəkildə daha çox oksigen ürəyə qaydarsa, əgər normadan daha yüksək qarışıq venoz oksigen saturasiyası varsa, daha az oksigen ekstraksiyası olduğu nəticəsinə çıxaracağıq. Təkrarlayıram, qarışıq venoz oksigen saturasiyasına baxmaqla xəstənin yaşadığı şoku müəyyən etməyə çalışırıq. Bəs bundan başqa hansı testlər bizə xəstənin şokda olduğunu göstərə bilər? Yəqin ki, süd turşusunu xatırlayırsınız. Anaerob metabolizmdə hüceyrələrdə az oksigen olduqda enerji və ya yan məhsul olaraq süd turşusu yaranırdı. Çox yaşayan xəstələr süd turşusunun miqdarı kəskin artdıqda laktik asidoz halını yaşaya bilərlər. Başlanğıcda bu nöqtəsindən gəlməyə olar və bu bədənə hansısa ziyanı vurmur. Amma zamanla yüksəlmiş süd turşusu miqdarına görə pH aşağı düşəcək. Yəni turş mühit yaranacaq və bədəndə mühiti çox turş olduqda hüceyrələrdə bütöv şəkildə olan müxtəlif zülal və strukturlar deqradasiyə və denaturasiyaya uğrayacaq. Bu hadisələr kaskada hüceyrə ölümünə gətirib çıxaracaq. Bağmayaraq ki, başlanğıcda bu proses geri dönə biləndir. Əgər şok kifayət qədər uzun davam etsə, hüceyrələr oksigen və enerjidən məhrum olduğu üçün ölməyə başlayır. Gördüyünüz kimi, müxtəlif tip şokları diferensiasiya etmək və şokun əsaslarına başa düşmək səhiyyə işçilərinə şok səbəbi ilə yaranabilən ağrılışan problemlərin qarşısını almağa kömək edə bilər.